Hər birinizi salamlayıram, məni dinləyən, izləyən webinar iştirakçıları, hörmətli kollegalarımı, ümumiyyətlə izləyən hər kəsi. Bugünkü mövzumuz həsr olunub posttravmatik stres pozuntuları mövzusuna, hansı ki çox aktual bir mövzudur. Xüsusilə də son məlum vəziyyətlə əlaqəli hər bir mütəxəssisin tez-tez qarşılaşdığı vəziyyətdir. Posttravmatik stres pozuntusu, depressiya, təşviş, o cümlədən bugünkü mövzumuz. Nədir posttravmatik stres pozuntuları? Posttravmatik stres pozuntusu hər hansı bir stres vəziyyətlə əlaqəli, yəni psixi travma ilə əlaqəli meydana çıxan bir psixi vəziyyətdir. Hansı ki, həm emosional, həm kognitiv, həm də fiziki simptomları əhatə edir, özündə birləşdirir. Və posttravmatik stres pozuntusu istənilən yaş qrupunda rast gəlinə bilər. Posttravmatik stres pozuntusu vaxtında müdaxilə olunmadıqda, yəni mütəxəssislə müraciət olunmadıqda, çox vaxt biz komorbid hallarla qarşılaşmış oluruq, hansı ki bu daha çox depressiya, panik ataklar, sosial fobiya, generalizə olunmuş təşviş pozuntusu, o cümlədən alkoqol və narkotiklərdən sui-istifadə ilə qarşılaşa bilərik. İnsanın psixologiyası, yəni psixi cəhətdən insan nə qədər sağlam olursa olsun fərq etməz. Güclü stres faktorla qarşı-qarşıya qaldıqda hər bir insanda posttravmatik stres pozuntusu formalaşa bilər. Və posttravmatik stres pozuntusunu yarada biləcək əsas səbəblər bu cədvəldə biz görürük. Stresogen yollar müxtəlif ola bilər. Bədbəxt hadisələr ola bilər. Hansı ki, müxtəlif yol nəqliyyat qəzaları, yanğınlar ola bilər. Təbii fəlakətlər ola bilər. Qasırğa, daşqın, sel, zəlzələ. Müxtəlif cinayətkar əməllər ola bilər. Soyğunçuluq, hər hansı bir silahla hücuma məruz qalmaq, hansısa bir real təhlükə qarşısında qalmaq, o cümlədən müxtəlif hərbi əməliyyatlar ola bilər, bu məcburi köçkünlük halları, müharibə şəraitində yaşamaq, müxtəlif hərbi toqquşmalara qarşı-qarşıya qalmaq, bombalanma, qaçqın düşmək və s. Həmçinin seksual xarakterli deməli, səbəblər də, əməllər də səbəb ola bilər posttravmatik stres pozuntunun yaranmasına. Bu zorlama ola bilər, o cümlədən uşaqlara qarşı seksual əməllər ola bilər. Uşaqlıqda müxtəlif növ həm psixi, həm fiziki zorakılığa məruz qalmaq posttravmatik stres pozuntusuna gətirib çıxara bilər, döyülmə ola bilər, qulluğun olmaması, uzun müddət deməli, sosial təcrid olunma posttravmatik stres pozuntusuna səbəb ola bilər. Və o cümlədən posttravmatik stres pozuntusuna digər səbəblər də mən misal çəkmək istəyərdim. Bu, boşanma ola bilər, yaxın adamın xəstəliyi və itkisi ilə əlaqəli ola bilər, işsizlik ola bilər, hansısa insana güclü psixi travma verən digər deməli, uğursuzluqlar da posttravmatik stres pozuntusuna səbəb ola bilər. Bizim qarşılaşdığımız əsasən posttravmatik stres pozuntusunun 3 növüdür. Bu, kəskin stres reaksiyasıdır. Kəskin stres pozuntusu və posttravmatik stres pozuntusu. Hər 3 növ stres pozuntusu diaqnostik meyarları belə deyək, eynidir. Yəni, bir-birindən çox fərqlənmir. Amma əsas onları fərqləndirən xüsusiyyət davam etmə müddətidir. Kəskin stres reaksiyası psixotravmadan, yəni stres vəziyyətindən dərhal sonra meydana çıxır, həmçinin bir neçə saat ərzində meydana çıxa bilər, 48 saata qədər davam edən bir vəziyyətdir.
Adətən bəzi hallarda bu zaman kəskin stres reaksiyaları zamanı dissosiativ əlamətlərdə biz rastlaya bilərik. Kəskin stres pozuntusu isə 2 gündən 30 günə qədər müşahidə olunan bir vəziyyətdir. Yəni streslə üz-üzə qaldıqda. Əgər həmən bu pozuntular bir aydan artıq davam edirsə, artıq diaqnoz olaraq biz düşünə bilərik posttravmatik stres pozuntusu. Deməli, bir aydan 6 aya qədər, əgər bu əlamətləri biz müşahidə ediriksə, bu vaxt ərzində biz artıq posttravmatik stres pozuntusu diaqnozu düşünə bilərik və öz növbəsində posttravmatik stres pozuntusu da kəskin və xronik olmaqla iki qrupa bölünür. Əgər əlamətlər bir aydan sonra 3 aya qədər inkişaf edirsə, o zaman kəskin posttravmatik stres pozuntusu diaqnozu qoyulur. Əgər yox, 3 aydan artıq davam edirsə, artıq xroniki posttravmatik stres pozuntusu diaqnozu haqqında düşünmək olar. Epidemiologiyasına gəldikdə posttravmatik stres pozuntusu əhalinin 39-90%-ində ömründə ən azı bir dəfə travmatik hadisə yaşayır. Zərər çəkənlər arasında ən geniş yayılmış psixotik travmatik faktorlara müxtəlif ağır somatik travmalar, yəni müxtəlif xəstəliklər ola bilər, zədələnmələr ola bilər, somatik cəhətdən, o cümlədən əməliyyatlar ola bilər. Bu 9.4% təşkil edir. Fiziki təzyiqə məruz qalanlar bu 8.3% təşkil edir. Başqasının ağır yaralanması və ya ölümünə şahid olanlar bu 7.1% təşkil edir. Yaxınlarının qəfləti ölümü və yaxud da ağır xəstələnməsi xəbəri bu 5.7% təşkil edir. Seksual zorakılıq isə 5% deməli təşkil edir. Və kişi və qadınlar arasında bu göstərici bir qədər fərqlidir. Belə ki, travmatik hadisədən sonra kişilərdə posttravmatik stres pozuntunun yaranma riski 8.1%, qadınlarda isə bu göstərici 20.4%-dir. Mən bayaq vurğuladım ki, istənilən yaş qrupunda posttravmatik stres pozuntusuna rast gəlinə bilər, amma gənc yaş deməli populyasiyasında aparılan tədqiqatlara görə gənc yaşda posttravmatik stres pozuntusu halı ilə üzləşmək daha yüksəkdir risk. Kişilər üçün 13%, qadınlar üçün isə 30.2%-dir bu göstərici. Və qadın və kişilər arasında posttravmatik stres pozuntusunun yaranma səbəbini analiz deməli edilməsi nəticəsində belə məlum olmuşdur ki, kişilərdə posttravmatik stres pozuntusuna daha çox yol nəqliyyat qəzaları, o cümlədən fiziki təzyiqlərə məruz qalmaq, qadınlarda isə təcavüz və şiddətə məruz qalmaq daha çox posttravmatik stres pozuntularının yaranmasına səbəb olur. Və simptomlar posttravmatik stres pozuntusunda 3 əsas qrupda cəmlənir. Travmatik hadisənin təkrar yaşanması, çəkinmə və yüksək oyanıqlıq. Və burada təsvir olunub travmatik hadisənin təkrar yaşanması ilə bağlı olan simptomlar, hansı ki posttravmatik stres pozuntusunun ən əsas belə deyim də kriteriyalarıdır. Yaşanmış hadisə ilə bağlı, yəni psixotravma ilə bağlı arzu olunmayan davamlı xatirələr, hansı ki xəstə istəməsə də onun iradəsindən asılı olmayaraq bu pis xatirələr tez-tez onun yadına düşür. Ən əsas kriteriyalardan biri olan flashbacklər, hansı ki patientdə yaşanmış stres faktoru, yəni stres hadisəsi
tez-tez pasientin gözündə parlaq şəkildə təzahür edir. Bir növ film kimi deməli təzahür edir ki, bu da flashbacklər adlanır və xəstəliyin əsas göstəricisi hesab olunur. O cümlədən dəhşətli yuxu görmələr, yəni kabuslar xəstəliyin klinik simptomlarına aid edilir. Xüsusilə də yaşanmış stres hadisəsi ilə bağlı da yuxu görmələr çox rast gəlinir pasientlər arasında. Yaşanmış hadisəni xatırladan hansısa bir obyekt yaxud situasiyalarla qarşı-qarşıya qaldıqda pasientlər tərəfindən verilən güclü emosional, o cümlədən fiziki reaksiyalarda xəstəliyin əsas klinik simptomlarından hesab olunur. Emosional reaksiyalardan daha çox belə deyim, əhval-ruhiyyənin qəflətən enməsi, kədər hissi, fiziki simptomlardan isə daha çox tərləmə və taxikardiya rast gəlinir. Çəkinmə və emosional donma reaksiyaları hansı ki özündə bir sıra əlamətləri birləşdirir, yəni gördüyümüz kimi. Və onu vurğulamaq istəyərdim ki, çəkinmə və emosional donma müşahidə olunan posttravmatik stres pozuntusundan əziyyət çəkən pasientlər artıq belə deyim, pozuntunun ağırlaşmış formasıdır və yaxud xroniki hala keçmiş formasıdır ki, bu əlamətlər daha çox o sadaladığım hallarda meydana gəlir. Travma ilə əlaqəli hansısa bir fəaliyyətdən, məkanlardan, söhbətlərdən aşkar nəzərə çarpan şəkildə və bilərəkdən, yəni düşünülmüş şəkildə çəkinmək, çünki pasientdə bu mövzuda danışmaq istər-istəməz həm fiziki, həm emosional simptomları qabardır və ona görə də həmən bu hallarda pasientdə məqsədli, yəni düşünülmüş şəkildə çəkinmə halları biz rastlaşırıq. Əvvəllər zövq verən fəaliyyətlərə qarşı marağın itməsi, yəni bu biz bilirik ki, depressiyanın da əsas əlamətlərindən biridir. Digər insanlardan uzaqlaşma, özünü təcrid, təkliyə meyillilik və emosiyaların ifadə edilməsində çətinliklər. Həmçinin posttravmatik stres pozuntularının əsas əlamətlərinə yüksək oyanıqlıq ilə xarakterizə olunan bir sıra əlamətlər, simptomlar aiddir ki, bura aiddir hərəkətlərin tormozlanması və ya əksinə ajitə, yəni tələskənlik. Bu həm hərəkətlərdə özünü göstərə bilər, o cümlədən nitqdə də özünü göstərə bilər, həm ləngimə, həm də tələskənlik. O cümlədən pasientlərdə müşahidə oluna bilər yuxuya getməklə bağlı problemlər, yuxuda qalmanın çətinləşməsi, yəni az yuxu yatmaq, o cümlədən ayıq yatmaq, yəni xırda bir qıcıqdan oyanmaq, tez qıcıqlanma, hövsələsizlik və yaxud da hiddətlənmə, diqqətin cəmlənməsində pasientin üz-üzə gəldiyi çətinliklər, o cümlədən ayıq qalma, yəni oyaq qalma səviyyəsinin artması, qorxu hissinin artması və nadir hallarda psixotravmatik hadisənin unudulması, hansı ki amneziyası, yəni biz buna deyirik. Və bayaq toxundum bu mövzuya ki, posttravmatik stres pozuntusundan əziyyət çəkən insanlarda həm fiziki, həm emosional simptomlarla yanaşı bir sıra digər simptomlar da müşahidə olunur. Bu, kognitiv simptomlar da ola bilər və bir qrup digər simptomlar da ola bilər. Fiziki simptomlardan ən geniş yayılmışları biz görürük. Bu, titrəmə, əsmə ola bilər. Baş gicəllənmə ola bilər, baş ağrısı ola bilər, hipertoniya ola bilər, o cümlədən əzginlik ola bilər, əzərə
tremoru ola bilər. Həmçinin ürək bulanma, müxtəlif bədən nahiyələrində müxtəlif ağrılar, tərləmə, tahikardiya. Emosional simptomlardan ən çox rast gəlinən ajitasiya, təşviş, depressiya, kəskin emosional reaksiyalar, qorxu, kədər, günahkarlıq hissi, tez qıcıqlanma və emosiyaları idarə etmənin pozulması. Kognitiv simptomlardan isə daha çox rast gəlirik başqasını günahlandırma, yəni mövcud vəziyyətlə bağlı, çaşqınlıq, yüksək oyanıqlıq, o cümlədən yaddaş problemləri ola bilər pasientlərdə, diqqətin zəifləməsi ola bilər, müxtəlif qorxulu yuxu görmələr ola bilər, qərarsızlıq ola bilər, hər hansı bir problemlə mübarizə aparmaq qabiliyyətinin zəifləməsi müşahidə oluna bilər və fiziki, emosional, kognitiv simptomlarla yanaşı biz həmçinin xəstədə bir qrup digər simptomlara da rast gəlirik. Bu ola bilər alkoqaldan istifadənin artması, o cümlədən siqaretdən istifadənin artması ola bilər. Müxtəlif antisosial hərəkətlər müşahidə olunar bilər pasientlərdə. Aktivliyin dəyişməsi, daha çox azalması müşahidə oluna bilər. Seksual sferada dəyişiklik, yəni intim münasibətə marağın azalması və ya əksinə artması ola bilər. İştahanın hər iki növdə, yəni artan və azalan şəkildə dəyişməsi müşahidə oluna bilər. O cümlədən pasientlərdə şübhəlilik və sosial təcrid olunma kimi də simptomlara biz rast gələ bilərik. Posttravmatik stres pozuntusunun həm fiziki, həm emosional, həm kognitiv əlamətləri əlbəttə ki, öz-özündən meydana çıxmır. Hər bir əlaməti idarə edən neyrobioloji yəni əsaslar var, hansı ki, beynin ayrı-ayrı dövriyyələri tərəfindən tənzimlənir və İnsan orqanizmində, belə deyək, beynində xoşa gəlməz xatirələrə cavabdehdir amın boynuzu. Və insanın həyatı ilə bağlı, ona pis təsirat bağlayan xatirələr amın boynuzunda, belə deyək, saxlanılır. Posttravmatik stres pozuntusunda daima yada düşən pis xatirələr həmən bu amın buynuzunun aktivləşməsi ilə əlaqəli olur ki, bu da onun daxilində gedən müxtəlif deməli, proseslərlə əlaqələndirilir. Burada aktivliyin artması, yəni pis xatirələrin belə deyək, yada düşməsi amın buynuzun aktivliyini artırır. Hansı ki, bu aktivləşmə siqnal şəklində badam şəkilli vəzə ötürülür və badam şəkilli vəzin aktivləşməsi nəticəsində də meydana gəlir bizim bu gördüyümüz qorxu, panika və fobiya. Yəni, bu slaytda da biz görürük. Badam şəkilli vəz bu əlamətləri yaratmaqla yanaşı, eyni zamanda beynin bir çox digər bölgələri ilə də əlaqəlidir və badam şəkilli vəzin aktivləşməsi nəticəsində həmən bu oyanma belə deyək, siqnallar digər bölgələrə ötürülür ki, burada da bir sıra yanaşı əlamətləri meydana çıxır. Yəni, amın buynuzunun aktivləşməsindən siqnal ötürülür badam şəkilli vəzə. Orada qorxu, panika, fobiya əlamətləri yaranır və bu dövriyyənin aktivləşməsi siqnal şəklində ötürülür digər dövriyyəyə. Beyin qabığı, zolaqlı cisim, görmə qabarı, beyin qabığı dövriyyəsinə ki, burada da aktivləşmə nəticəsində ümumi narahatçılıq, gərginlik, hər hansı bir təhlükəli vəziyyəti gözləmək kimi hallar, o cümlədən beyindən çıxmayan müxtəlif pasientə narahat edən düşüncələr meydana gəlir və bu
dövriyyənin, beyin qabığı, zolaqlı cisim, görmə qabarı, beyin qabığı dövriyyəsinin aktivləşməsi nəticəsində beynin digər dövriyyələrinə də siqnallar ötürülür. Hansında ki, müxtəlif somatik əlamətlər meydana çıxır. Yəni, biz bilirik ki, bu simptomlarda idarə edən digər bölgələr mövcuddur. Hansının ki, aktivləşməsi nəticəsində tahikardiya, o cümlədən tərləmə, təzyiqin qalxması və tremor və digər somatik əlamətlər müşahidə olunur. Xəstəliyin təbii gedişi və proqnozuna gəldikdə isə simptomlar adətən yəni travmanın, yəni travmatik hadisənin birinci ayında yaranır və travmatik hadisədən bir neçə ay ərzində təbii sağalma müşahidə oluna bilər. Və bununla yanaşı xəstəliyin simptomları xəstəliyin başlanğıcında meydana çıxan şəxslərin 1/3 hissəsində növbəti 3 il ərzində bu simptomlar qalır və onlarda müxtəlif zərərli vərdişlər meydana çıxır. Bu narkotik, psixoaktiv maddələr, alkoqoldan istifadə ola bilər ki, bu da ikincili problem kimi sayılır və çox zaman bu problem o vaxt meydana çıxır ki, pasientlər vaxtında mütəxəssisə müraciət etmirlər və yaxud da müalicə rejiminə düzgün əməl etmədikdə bu tip ağırlaşmalarla biz qarşı-qarşıya qalırıq. Və travmadan sonraki ilk 2-4 həftə boyunca kəskin posttravmatik deməli stres pozuntusunun əlamətlərinin olması müalicənin başlanması üçün vacib göstəricilərdən hesab olunur. Posttravmatik stres pozuntusu bir sıra fiziki və emosional kognitiv əlamətləri özündə birləşdirdiyi üçün bir sıra digər psixi pozuntularla bənzərdir və differensial diaqnostika burada vacibdir. Spesifik fobiyalarla ilk növbədə differensial diaqnostikasına nəzər salaq. Spesifik fobiyalarla posttravmatik stres pozuntularının oxşar cəhəti odur ki, hər iki pozuntuda bəzi situasiyalarda, bəzi ictimai yerlərdə güclü, nəzərə çarpan şəkildə çəkinmə meydana çıxır. Amma fərq ondadır ki, posttravmatik stres pozuntusunda həmən bu çəkinmə, həmən vəziyyətdən belə deyək də, kənarlaşma halı ancaq travma ilə bağlı yerlərdə olur. Spesifik fobiyalarda isə bu fərq etmir, yəni ictimai hər bir yerdə baş verə bilər. Depresiv pozuntularla oxşar əlamətləri, deməli, hər iki pozuntuda, həm depresiyada, həm posttravmatik stres pozuntusunda xəstələrdə ruh düşkünlüyü, o cümlədən maraq və zövqlərin itməsi, xəstələrdə belə deyək, yorğunluq kimi hallar müşahidə olunur. Amma depresiyadan fərqli olaraq posttravmatik stres pozuntusunda əhval-ruhiyyənin enməsi əsas xəstəliyin göstəricisi kimi götürülmür. Yəni, biz bilirik ki, pis xatirələr və flashbacklər götürülür. Dissosiativ pozuntularla oxşar cəhəti odur ki, hər ikisinin yaranmasında stres faktorları böyük rol oynayır, amma posttravmatik stres pozuntusunda dissosiativ pozuntulardan fərqli olaraq dissosiativ simptomlar qabarıq şəkildə müşahidə olunmur. Və psixotik pozuntularla bənzər cəhətləri də vardır. Deməli, posttravmatik stres pozuntusunun xüsusilə də bu flashbacklər. Flashbacklər, yəni gözün önündə film kimi baş verən hadisənin canlanması psixotik hallardakı halüsinasiyaları xatırlada bilər. Amma fərq ondadır ki, posttravmatik stres pozuntusundan əziyyət çəkən insanlarda tənqid vəziyyətinə və xəstəliyə qarşı saxlanılmış olur. Həmçinin digər sferalarda psixotik hallardakı kimi pozuntulara rast gəlinmir. Biz bilirik ki, psixotik vəziyyətlərdə, yəni təfəkkürün məzmun və
formal cəhətdən formaca müxtəlif pozuntularına rast gəlinir. Yəni posttravmatik stres pozuntusunda isə bu hal mövcud olmur. Onu vurğulamaq istərdim ki, yəni bunu biz əlbəttə ki, hamımız bilirik ki, posttravmatik stres pozuntuları zamanı ilkin yardım adətən travma fokuslu psixoterapiya metodudur. Amma bəzi bir çox hallarda medikamentoz müalicəyə biz üstünlük verməli oluruq. Niyə? Əgər əlamətlər nəzərə çarpacaq şəkildə artırsa, əgər xəstənin həyatı, sağlamlığı üçün real təhlükə varsa, əgər xəstə psixoterapiya metodundan yəni imtina edirsə, biz heç düşünmədən medikamentoz müalicəyə deməli üstünlük verməliyik. Posttravmatik stres pozuntusunun müalicəsində ilkin seçim preparatlarından ən çox istifadə etdiklərimizdən biri əlbəttə ki sertralin molekuludur. Sertralin molekulu biz bilirik ki SSRI qrupuna aid olan bir molekuldur və onun biz bu molekulun bağlanma reseptorlarını görürük. Sigma bir reseptoruna bağlanması onu digər molekullardan bir qədər fərqli edir, yəni müsbətə doğru fərqli edir. Belə ki, sigma bir reseptorlarına bağlanma xüsusiyyəti sertralin molekulunu təşvişli, yəni ajitali depressiyalarda, o cümlədən psixotik əlamətləri olan depressiyalarda daha çox yəni üstünlük verməyimizə səbəb ola bilər, çünki daha yaxşı effekt göstərir. O cümlədən müxtəlif növ digər psixik pozuntularda istər posttravmatik stres pozuntusu olsun, istər obsesiv kompulsiv pozuntu olsun, depressiyanın klassik və ya ajitali növü olsun, yəni təşviş pozuntularının müxtəlif növləri olsun, yəni sertralin geniş istifadə spektruna malik bir antidepressant molekuludur. Və bugün istəyərdim danışım, xüsusilə vurğuluyum, EGIS şirkətinin istehsal etdiyi sertralin tərkibli stimulaton preparatını. Yəni, stimulaton bir sertralin tərkibli antidepressant olaraq serotoninin geriyə tutulmasının güclü inhibitoridir. Əlbəttə ki, sertralin molekulu olaraq o da sigma bir reseptoruna bağlanır ki, bu da onu ajitali hallarda, o cümlədən psixotik əlamətləri olan depressiyalarda daha effektiv təsirlərini üzə çıxarır. O cümlədən serotonin sinaptik konsentrasiyasını artırır. Mərkəzin sinir sistemindəki serotonergik effekti stimullaşdırır. Və deməli stimulatonun istifadə göstərişləri müxtəlif depressiya növləri, təşviş pozuntuları, generiz olunmuş təşviş, panik ataklar, o cümlədən müxtəlif sosial fobiyalarda istifadə oluna bilər. Posttravmatik stres pozuntularında istifadə oluna bilər, o cümlədən obsesiv kompulsiv pozuntuların müalicəsində. Preparatın effektini belə deyim müşahidə etmək üçün ən azı bizə 2 həftə vaxt tələb olunur. Maksimal effekt müalicənin 6-cı həftəsindən əsasən inkişaf edir. Və bayaq vurğuladığım kimi sigma 1 reseptorlarına bağlanması sertralin tərkibli antidepressantları, yəni stimulatonu təşvişli depressiyada daha effektiv təsirini üzə çıxarır.
İstifadə qaydası, yəni dozalanması depressiv pozuntularda gün ərzində 50 mg doza başlanğıc dozası hesab olunur. Doza hər həftə terapevtik yəni effekti nəzarət etməklə 50 mg belə deyək də civarında həftə ərzində qaldırıla bilər. Maksimal 200 mg-a qədər biz dozanı yüksəldə bilərik. Obsesiv kompulsiv pozuntularda gün ərzində terapevtik doza 50 mg hesab olunur. Yenə də patientin vəziyyətinə əsasən biz bunu titrləyirik. Panik pozuntularda adətən 25 mg-la başlayıb orta terapevtik doza 50 mg hesab olunur. Əlavə təsirləri kimi ağızda quruluq, ürək bulanma, kişilərdə eyakulyasiyanın gecikməsi müşahidə oluna bilər və bu əlamətlər preparatın qəbulunun ilk günlərində meydana çıxır. Yəni, biraz səbirli olduqda pasiyent əlbəttə ki, keçib gedir. Yəni, preparatı dayandırmağa ehtiyac yoxdur. Əks göstərişləri, MAO inhibitorları, o cümlədən triptofan ilə eyni vaxtda istifadəsi əks göstəriş hesab olunur. Həmçinin qeyri-stabil gedişatlı epilepsiya, 6 yaşdan kiçik uşaqlar əks göstəriş qrupuna aiddir, hamiləlik və laktasiya dövrü və sertralinə qarşı xüsusi həssas olan qruplarda belə deyək, əks göstəriş hesab olunur. Və psixotik depressiyadan əziyyət çəkən xəstələrin müalicəsində gün ərzində 100-150 mg sertralinlə deməli müalicənin effektivliyi tədqiqat şəklində aparılır. Müqayisə olunub deməli sitalopram molekulası ilə, yox, üzr istəyirəm, paroksetin ilə müqayisə olunur və fərq nəzərə çarpacaq şəkildə böyükdür. Belə ki, sertralinlə istifadə zamanı psixotik depressiyalarda müalicənin effektivliyi 4-6 həftə ərzində 75%, paroksetinlə isə 46% olmuşdur effektivlik. Və deməli, müalicə prosesi zamanı bəzi xoşa gəlməyən vəziyyətlərin də belə deyək, müqayisəsi aparılmışdır digər molekulla, fluoksetinlə təhlükəsizliyi müqayisə olunmuşdur və 50-100 mg sertralin qəbul edən depressiyadan əziyyət çəkən yaşlı pasientlər 20-40 mg fluoksetin preparatı qəbul edən pasientlərlə müqayisə aparılmışdır və 2 həftəlik müşahidə nəticəsində 17 və 2% deməli nəticə göstərilmişdir. Və sitalopramla müqayisəsi seksual disfunksiyalarda müqayisə olunub sertralinin. Belə ki, sitalopramla müqayisədə sertralin molekulu daha az seksual disfunksiyalara səbəb olur. Bu qədər və istəyərdim webinarı təşkil edən, dəstək olan bizə bu webinarları keçirməkdə EGIS şirkətinin rəhbərliyinə və işçi kollektivinə öz təşəkkürümü bildirim. Öz adımdan və məni dinləyənlər adından suallarınızı gözləyirəm kommentlərdə. Yəni nə sualınız, nə fikriniz varsa və yaxud bəlkə hansısa maraqlı əlavəviz varsa, yəni mövzuya kommentlərdə bildirə bilərsiniz. Təşəkkürlər. Aha, uğurlarınız bol olsun Ülkər xanım, çox sağ olun. Mədinə Əliyevə uğurlar, doktor, çox sağ olun. Uğurlar, əziz bütün yardımcı olsun. Çox sağ olun gözəl sözlərə görə. Kəmalə xanım, çox sağ olun mənim kollegam.
Zəhra xanım, çox sağ olun. Xoş sözlərə görə hamıya təşəkkür edirəm. Azəsel, Mobisel, çox sağ olun. Aha. Suallar varsa koment bölməsində yaza bilərsiniz. Gözləyirəm sualları. Aha, mən belə başa düşdüm ki, sual yoxdur. Dinləyən, koment yazan, vaxtını ayıran hər kəsə təşəkkür edirəm. Növbəti webinarlarda görüşmək ümidi ilə sağ olun.